Bismillahirrahmanirrahim. Allahın salamı ve bereketi peygamberimize ve onun ehlibeytine olsun. Takvasızlık ve günah etmək bir çox pis nəticələr verir insan həyatında. İnsan həyatının doğru düzgün olması üçün, yaxşı olması üçün insanda təqva xüsusiyyəti mühümdür. Amma təqvasız olmaq, yəni imansız olmaq, günahlardan çəkinməmək insan üçün pis nəticələr verir. Onun əməllərində müəyyən xəlləllər yaranır və hətta əməllərin aradan getməsinə, nemətlərin əlindən çıxmasına, nemətlərin dəyişib bəlalarla əvəz olunmasına gətirib çıxarır. Məsələn biz İmam Əli əleyhissəlamın -Əl kumel duasına, məşhur kumel duasına diqqət eləsək, Əli əleyhissəlam -Əl -Əl orada mühüm mətləblərdən danışır və bizə çatdırmaq istəyir. Bir neçə cümlələrə diqqət eləyək. Həman duanın cümlələrindən birində Hz. Əli (r.a.) buyurur ki: "Allahum mağfir li az-zunubəlləti tahbisud dua. İlahi, mənim o günahlarımı bağışla ki, duanın qəbul olunmasının qarşısını alır. Duanı həbs edir. Deməli, təqvasızlıq, günahın olması insan həyatında onun duasının qəbul olunmasının qarşısına alır." İnsan dua edər, amma qəbul olunmaz. İsteyər ki duası qəbul olunsun, çox dua edər və yaxud yüksək səslə dua edər, yenə də qəbul olunmaz. Çünki duanın qəbul olunmasında ölçü və meyar nə yüksək səslə dua etməkdir, nə də çox dua etməkdir. Duanın qəbul olunmasının yeganə şərti var ki, o da ixlasın və təqvanın olmasıdır. Ona görə Ələləhəssalam buyurur ki, əgər istəyirsinizsə duanız qəbul olunsun, gərək təqvalı olasınız. Gərək günahlardan təmizlənəsiniz. Dualar oxunanda, əməllər yerinə yetiriləndə ilk öncə əmələ başlayanda insan bir tövbə, bir istighfar eləsə, daha gözəl olar. Bu insanın mənəviyyatının və ruhunun yüksəlişi üçün bir vasitədir. İkinci cümlədə Həzrəti İmam Əli ələysselam buyurur ki: "Allahumma ğfirli yazbunu bellati tunzilul bala. İlahi mənim o günahlarımı bağışla ki, mənə bəla nazil edir." Quran ayələrində də var, hədislərimizdə də gəlib, müəyyən mənbələrdə var ki, insanın başına gələn Bəla və çətinliklərinin bir çoxu insanın günahlarının nəticəsidir. İnsanın günahları ona bəla və çətinliklər gətirir. Ona görə Əl-Ələyhəselam bizə tövsiyə edir, bizə öyrədir ki, əgər istəyirsinizsə bəlalardan, çətinliklərdən, pis işlərdən uzaq olasınız, gərək təqvalı olasınız, imanlı olasınız və günahlardan çəkinəsiniz günahlardan bağışlanma diləyirsiniz. Sonrakı cümlədə Həzrət Əli əleyhissalam buyurur ki: "Allahum mağfirli yazdunu bellati tuğayyiru ni'am." Nə'mət ilahi ni'mətlər insan həyatında mühümdür. İnsan gərək ilahi ni'mətlər əldə etsin, dua etsin ki Allah ona ni'mət nazil etsin və əlində olanın hər bir hər bir şey Onun üçün nemətə çevrilsin. Bunun üçün də insan gərək günahlardan və pis əməllərdən pak olsun, təmiz olsun. Ona görə də Əli əleyhissalam burada bizə öyrədir. Deyir ki, əgər günah içində yaşasaq, nemətlər dəyişilər. Nemətlər bəlalara çevrilər. Və ya xod İmam Əli əleyhissalam bizə demək istəyir ki, İstəyirsizsə, əgər Allah sizə nemət nazil etsin, əlinizdə olanın hər bir şey sizin üçün nemət olsun, gərək günahlardan və pis əməllərdən çəkinəsiz. Əldə etdiklərimizin hər biri istər dünya malından olsun, malımız, mülkümüz, var dövlətimiz, elmimiz, biliyimiz, savadımız, hər bir şey Bizim üçün o vaxt nemət olar ki, onu doğru düzgün Allah istədiyi yerdə biz istifadə edək. Yox əgər insan öz elmini, savadını Allah istədiyi yerdə istifadə etməsə, bu onun üçün nemət ola bilməz. Və ya xod əlində olan malı, mülkü, var dövləti Allah bəyəndiyi, Allah istədiyi yerdə əgər xərcləməsə, bu onun üçün nemət ola bilməz gərək insan ilahi nemətlərdən bu zürdə istifadə eləsin. Yəni Allah bəyəndiyi yerlərdə istifadə eləsin. Ona görə İmam Əli (ə.s.) -Əl bu şeyləri bizə öyrədir və tövsiyə edir. Bu gün təqva təkcə çöldə, cəmiyyət içində yox. Hətta təhlilikdə də bizə təqva lazımdır. İnsan belə düşünməməlidir ki, mən ancaq Cəmiyyət içində, ictimaiyyət içində, çöldə, bayırda ancaq təqvalı olmalıyam. Bəzən təqva, yəni iman, günahlardan çəkinmək, qorunmaq elə insanın təkliyində də insana lazım olur. İnsan təklikdə də təqvalı olmalıdır. Bugünkü günün tələbi budur ki, insan bəzən görürsən ki, tək olur, amma yenə də günahlara yol verir, günahlara mörtəkib olur. Məsələn, evimizdə olan televizya kanalları, əlimizdə olan internet və sosial şəbəkələr. Bunların istifadəsində də insan təqvalı olmalıdır. Əgər insanın təqvası olmasa, insan evdə oturub təklikdə televizya kanallarına baxa-baxa günahlara yol verir. Və ya xud əlində olan telefonda sosial şəbəkələrə baxa-baxa, günahlara və haram işlərə yol verər. Ona görə də mühümdür ki, insan həm təklikdə təqvalı olsun, Allahın buyduqlarını riayət eləsin, günahlardan çəkinsin, həm də cəmiyyət içində Allah təala bizləri hər bir yerdə oluruqsa olaq, təqvalılardan qərar versin. Müzik